Davam edirik. Əvvəlki aylardan fərqli olaraq bir neçə gün gecikən pensiyaların artıq verilməsinə başlanıb. Bəs yanvar ayı üzrə pensiyalara artım tətbiq olunubmu? Ümumiyyətlə, bütün növ pensiyalar nə vaxtdan artırılacaq? Təfərrüatları təqdim edirik. Bugündən Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu üzrə pensiyaların verilməsinə başlanılan proses sabah tam yekunlaşacaq. Yaxın günlərdə Respublikanın digər bölgələri üzrə, həmçinin güzəşli şərtlərlə pensiyalanların da pensiyası ödəniləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdürü Fazil Talıbovun sözlərinə görə, yanvar ayı üzrə pensiyalar artımla ödənilib. Məhz bu səbəbdən də ənənəvi vaxtdan bir neçə gün gecikib. Ümumi əsaslarla pensiya təyin olunmuş pensiyaçılara ötən il üzrə verilən maddi yardımın 200 manatın hər aya düşən məbləği də bu ilin əvvəlindən onların pensiyalarına daxil edildi və yanvar ayının pensiyaları həmin artımlarla birgə ödənilir. Bu proses özü bir neçə gün vaxt çəkdiyinə görə öncəki aylardan fərqli olaraq 2 gün ərzində gecikmə oldu. Bu da başa düşüləndir. Eyni zamanda xüsusi şərtlərlə pensiya təyin olunmuş qulluq stajına görə əlavələr alan pensiyaçılara da ötən il hər ay pensiyaların 10% qədər ödənilmiş maddi yardım da bu ayın əvvəlindən onların pensiyasına əlavə edilib. Bəs bu il pensiyalar neçə faiz artırılacaq? Cənab Prezidentin 5 yanvar 2023-cü il tarixli sərəncamına əsasən minimum aylıq pensiyanın da 280 manata çatdırılması nəzərdə tutulur və sərəncamla Nazirlər Kabinetinə bu barədə təkliflərini 10 gün müddətində dövlət başçısına təqdim etmək tapşırılıb. Həmçinin bütün növ pensiyalar orta aylıq nominal əmək haqqının ötən il üzrə artımına da rəsmi statistik göstərici əsasında bu ilin əvvəlindən indeksləşdirilərək artırılacaq. Gözlənilən artımların nə vaxtdan ödəniləcəyi ilə bağlı əlavə məlumat veriləcək. Günel Qədimova, Sevinç Vaqifqızı, Xəzər Xəbər. Onda deyim ki, son məlumata görə Bakı, Sumqayıt və Abşeron üzrə yanvar ayının pensiyalarının artımla ödənişinə başlanılıb, bölgələrdə isə növbəti günlərdə.